heyret heybet suretin gördük celal eyler beni. Xatirimle fizikli balaca vaxtı çıxardım, gedirdim yoldaşlarımla oynayardım, oxuyardım. O yoldaşlarım da baxardım, ha görürdü ki benim okumağım ayrı formada çok hoşları gelirdi. Sayet hey soda bay zülfüm paymal eyler beni. Həmin baxış bir gramofon alıp getirmişti. Övdən oxudurdan da gramofonu da hiç kese yoktu. Mən çok bend olurdum bunu oxumağına. Dedim bu oxuyanlar, harada oturur çalanlar, deyirdiler ki içinde oturur. İnanırdım. Ardı ter geçti fikri mehal eyler beni be te be. Noruzlu kendinde 18. il olardı, bizi geldiler, toy yapardılar. Gördük gramofon var. Toy yasından soruştu burada kimin plastikaları var. Dedi ki çabbarın şeydi. Dedi Əbləsən xan, İran'ın birinci okuyanı. Əbləsən xanım klasının kasını koydu, oxudu. Oxuyanda mən çox diqqətlə buna baxdım. Cəmaat da gördüm, mən özümdən çıkmışam. Mənə dedilər ki, sən deyil oxuya bilərsən, İspəndiyar. Dedim, oxuyarım, klasının xanı bir dəqiq oxudular. Dedilər ki, İranın Əbləsən xanıdır, bu da Azərbaycanın adını koydu xan. Hamı bir yerdə əl vurdular, qəbul elədilər xanları. Qarabağ torpağında qurulan o məclisdə gənc İsfəndiyara xan adının verilməsi bəlkə də təsadüfü deyildi. Tarixi zərurət idi. Çünki 1901-ci il avqustun 20-sində Şuşada dünyaya göz açan İsfəndiyar Aslanoğlu Cavanşir Qarabağ xanlığının banisi Pənahəli xanın nəslindən olan Məhəmməd bəy Cavanşirin kötücəsi Aslan ağa Cavanşirin ilk övladıdır. Aslan ağanın Şuşada evi ilə yanaşı Xanbağı yaxınlığında Ballıca kəndində böyük mülkü, qoyun sürüləri, at ilxısı, meyvə bağları olub. Ermənilərin 1905, 1907-ci və 1918-ci illərdə Qarabağda törətdikləri ixtişaşlar zamanı Aslan ağanın Şuşadakı evi və Ballıcadakı mülkü dəfələrlə yandırılıb talan edilir. Bu səbəbdən də müflisləşmiş Aslan ağa ailəsi ilə birlikdə Ağdama köçməyə məcbur olur. Həyat yoldaşı Bəyim xanım erkən rəhmətə gedir. Üç övladının tərbiyəsi ilə uşaqların xalaları məşğul olur. Gənc İsfəndiyar Şuşadakı Realni məktəbində təhsil alır. Ədəbiyyata marağı ilə seçilir. Mütərəqqi fikirli Aslan ağa tarda çalıb oxumağı sevərdi. Evlərində musiqi məclisləri təşkil edərdi. Bu məclislərdə Qarabağın say seçmə ziyalıları iştirak edərdilər. Belə bir mühitdə böyüyən İsfəndiyar və qardaşı Allahyar tar çalmağı öyrənirlər. Aslan ağa oğlu İsfəndiyarın güclü və məlahətli səsini görüb, onu Seyyah İslam kimi tanınan xanəndə İslam Abdullayevin yanına şagirdliyə verir. Azərbaycanda Demokratik Respublika elan edildikdən sonra 1919-cu ildə Xan Şuşinski hərbi xidmətə çağırılaraq qısa bir müddətdə Gəncədə hərbi təlim keçir və milli ordunun ilk əskərlərindən biri olur. Sonradan xanı tanıyan hərbi komissar onun öz sənəti ilə yenicə yaranmış müstəqil respublikaya daha çox xeyir verə biləcəyini əsas gətirir və gənc xanəndəni hərbi xidmətdən azad edir. Beləcə, xan yeni bir sazəndə dəstəsi yaradıb, Gəncə və ətraf mahallarda xalq qarşısında və rəsmi yerlərdə çıxışlar edir. Xan Şuşinski həyatının o dövrünü yada salarkən, müəllimi Seyid Şuşinski ilə ilk görüşünü xüsusilə xatırlayırdı. 1919-cu il idi, Ağdaşda məclisdə idi. Mənimlə üzbəüz başqa sazəndə dəstəsi də oturmuşdu. Məni xanəndə maraqlandırırdı. Bu xanəndə nə geyimindən, nə görkəmindən başqalarına bənzəmirdi. Onun əynində Avropa qaydasında tikilmiş qara kostyum, boğazında qara band, barmaqlarında brilyant üzüklər, ayağında burnu şiş lak çəkmə, döşündə qızıl medalyon var idi. Mən heyrət içində özümə sual verdim.
Görəsən bu oxuyan kimdir? Elə bu vaxt onun oxuduğunu elan elədilər. Seyid Şuşenski. Mən çox sevindim. Seyid Tiflisdə yaşadığına görə onu görə bilməmişdim. O çahargaha başlayanda zildə 10-15 dəqiqə gəzişdikdən sonra mayesinə elə ustalıqla indi ki, hamı heyran qaldı. Bu xanəndəli aləmində misli bərabəri olmayan ustalıq idi. O cahargahı 2 saat oxudu. Mən onda bildim ki, xanəndəli nə deməkdir və xanəndə necə olar. Üzeyir Hacıbəylinin rəhbərliyi ilə 1920-ci ilin payızında Qarabağda gənc ifaçıları üzə çıxarmaq məqsədi ilə komissiya təşkil olunur. Üzeyir bəy Xan Şuşinskini dinləyir və onun səsini çox bəyənir. Beləcə, Xan Bakıdan gəlmiş incəsənət xadimlərindən ibarət təşviqat briqadasına qoşulur. Ustad sənətkar Cabbar Qaryağdıoğlu ilə birgə hərbi hissələrdə və kənd zəhmətkeşləri qarşısında konsertlər verir. Xan Şuşinskinin Bakıda ilk çıxışı 1923-cü ilin yayında olur. Bir gün bakılılar şəhərin küçələrinə vurulmuş afişalarda o vaxta dək əsla tanımadıqları bir xanəndənin adına rast gəlirlər. Xan Şuşinski. Şuşadan gəlmiş 22 yaşlı xanəndəni dinləmək üçün axşam şəhərin bütün musiqi həvəskarları müdafiə evinə, indiki filarmoniyanın binasına toplaşırlar. Xan heyratı, qatar muğamlarını ifa eləyir. Bakı tamaşaçıları o vaxta qədər eşitmədikləri möcüzəli səsin şahidi olaraq bu gənc xanəndənin ifasına, istedadına heyran qalırlar. 1928-ci ildə Xan Şuşinski ilk dəfə rəsmən Tiflis və İravan şəhərlərinə dəvət olunur. Artıq sənət aləmində puxtələşmiş Xan öz səfərləri ilə Azərbaycan musiqisini əzmlə təbliğ edərək onu başqa millətlərə də sevdirə bildiyi üçün hər yerdə böyük hörmət və rəğbətlə qarşılanır. İravan şəhərinə səfərləri zamanı ermənilər Qarabağ şikəstəsi, Şuşanın dağları və İravanda xalq almadı mahnılarına etirazlarını bildirərək bu mahnıların konsert proqramlarından çıxarılmasını tələb edirlər. Xan isə bütün bu etirazlara baxmayaraq həmin mahnıları daha şövqlü oxuyur. Xanı ilk dəfə dinləyən məşhur xanəndə Şəkil Ələsgər etiraf edirdi. Çətin ağlım kəsir ki, xandan sonra belə gözəl səsə malik xanəndə dünyaya gəlsin. Klassik muğam məktəbinin ustadı Cabbar Qaryağdıoğlu xanın sənətini özündən də yüksək qiymətləndirirdi. Xan kimi yüksək zövqdən oxuyan ikinci bir xanəndə hələlik yoxdur. Üzeyir Hacıbəyli xanın səsini və sənətinin vurğunu idi. Üzeyir bəy xana ali musiqi təhsil almaq üçün İtaliyanın Neapol konservatoriyasına getməsini təklif eləyir. Ancaq xan bu təklifi qəbul eləyə bilmir. Maraqlıdır ki, güclü səs diapazonuna və gözəl xarici görkəmə malik olan Xan Şuşinski opera səhnəsində görünməyir. Xan bunun səbəbini öz xatirələrində belə izah eləyir. Üzeyir bəy heç kəslə bir tərəziyə qoymaq olmaz. Yamanca muğampərəst idi. Şuru, Qarabağ şikəstəsini və Simai Şəmsi çox sevirdi. Mənim xətrimi çox istəyirdi. Çox çalışdı ki, məni opera gətirsin, özüm getmədim. Dedim ki, abəy, səhniyə çıxıb rol oynamaq mənlik deyil. 1956-cı ildə çəkilən O Olmasın, Bu Olsun filmində ona təklif olunan xanəndə rolunu dahi bəstəkarın xatirəsinə hörmət əlaməti olaraq qəbul edir. Filmdə ona ayrılmış bir dəqiqə yarım müddət ərzində o Şahnaz muğamını özünə məxsus şivə və avazla təqdim edir. Sözümə cavab verməmək, həm cəmal gizli bir söz dərməmək.
Her dəfə xanın səsini eşidərkən Qarabağın 30-cu illərinin insanı vəcdə gətirən şən məclisləri, toy düğünləri yada düşür. O zaman toylar mənalı keçirlərdi. Yaxşı yadımdadır. Əmim qızının toyunda Şirniçi Yunisin qızı Qəməri oynatdılar. 35 yaşlı xan da son dərəcə gözəl oğlan idi. Qəmər qəşəngi havasını oynayanda Qəmərin gözəlliyindən, onun şirin-şirin süzməsindən ruhlanan Xan bədahətən Qarabağ gözəlinə qəşəngi havası üstündə mahnı oxudu. Tut ağacı, doyunca tut ya bakım, doyunca yalnız haber de yurdum danışmadım, doyunca ay qəmər. Çox təəssüf ki, nə xanın oxuması, nə də Abdalıbın çalqısı var. Xan Şuşinski bir neçə aşıq havalarını işləyərək xanəndə səsini uyğunlaşdırıb. Əvvəllər yalnız aşıqlar tərəfindən oxunan Qaçaq Nəbi, Əlində Sazın Qurbanı, Apardı Sellər Saranı, El Havaları xanın ifasından sonra müğənnilər tərəfindən xalq mahnıları kimi ifa olunur. Bizi dağa aparmışdılar toya, orada gördüm aşıq oxuyur, Apardı Sellər Saranı, xoşum gəlmədi bunun oxumana, sözlər xoşum əldi. Dedim onu deyə yazdım. Dedim bunu xanəndə oxumaz, aşıq oxuyar. Dedim yox, xahiş elədim. Günün bir səhər bunu yazdım. Elə o saat oxudum. Dedim bunun qolun qanasını qırırsa. Bu tezlikdə oxunmaz. Bu mahnı pis görür. Belə yaratmaq lazımdır. Xan Şuşinski ilk dəfə qadın xanəndələrlə birgə duet ifasının təşəbbüskarı və ifaçısı olub. O, Sara Qadimova və Şövkət Ələkbərov ilə bir neçə duet mahnılar oxuyub. O ifalar bu gün də öz təravətini itirməyib. Xan Şuşinski ilə bir yerdə filarmoniyanın solistləri kimi el-el, oba-oba, gəzə-gəzə 30 ildən yuxarıdır ki bir yerdə işləyirik. Çox təvazökar, yaxşı yoldaş, böyük məsləhətçi dostumuzdur. O, bizim müqamət oxumağımızı, daim xalq mahnıları axtarıb tapmağımızı məsləhət görür. Xan sözün həqiqi mənasında canlı ensiklopediyadır. Keçəl ilə gördüm səni, heyran elədin məni, gözəl qızal geyinib, gəl ulanam gəlinib, ona qazı gələdim bəy. Ona qazı gələdim bəy, yaladım bəy, yaladım bəy. Öldürməz məni, sevəcəm səni. Ax, necə sevdim, necə sevdim, necə sevdim. Yar, mən necə sevdim, necə sevdim, necə sevdim, yar. Bilirəm ki, sevirsən, köçəmirdə mənizəm. Lakin mən sevməyirəm, onda bilməlisəm, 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 Kızların adətidir sevdiyim qanana dilə. Nə qədər naz eləsə oğlan aldadıb yoldan ilə. Sevdiyən az nə gərək? Sevgisiz naz ola bilməz. Sevdiyən az nə gərək? Sevgisiz naz ola bilməz. 1932-ci ildə Bülbül gənc bəstəkar Asəf Zeynallı ilə birlikdə xalq mahnılarını toplamaq məqsədi ilə Şuşaya gedirlər. İstirahət günü idi. Böyük bir qayanın üstünə çıxdıq. Birdən qulağımıza bir səs gəldi. Bu gənc xanəndə Xan Şuşinski idi. Asəf xanın yalnız adını eşitmişdi. Tanış olmadığını söylədi. Asəfə arxaya inib dedim ki, bu saat onu buraya gətirərəm. Necə gətirərsən? Çoban bayatısını oxumağa başladım. Doğrudan da çoban bayatı xanı və onun dəstəsini bizim yanımıza gətirdi. Həmin günün səhəri xanın ifasında alma almaya bənzər və əlində sazın qurbanı mahnılarını vala yazdı. 1934-cü ildə Bakıda keçirilən dövlət tədbirinin bədii hissəsində Cabbar Qaryağdıoğlu və gənc xan da iştirak edir. Məni yetmişdirə bura konsertdə, gördülər cəmaat yaxşı gəlir, sevir oxumağımı, operaya köçüdülər konsertimi. Cabbar əmin, mən, Seyid, Yavər, Zilbadi Gözəlov. Sonra burada biz oxuduq, bir-bir muğam oxuduq.
qurtarandan sonra dedilər orkestr çalacaq heyratı. Kim oxuyur gəlsin, Cabbar Əminə kimi doktor. Bu heyratının bir yeri var, heç tarixdə bunu mənə işləməmişəm. Cabbar Əmi getdi ora, not ayrı notu. Orada bu gedib qurtarandan sonra gərək mən də ora gedir demək. Getməsən onda ola bir yavuşlar. Bu getdi qurtardı, mən getdim ora, ondan da bir iki pərdə, biraz dayandım, qayıtdım. Səhnədə mənim çiğnimə vurdu, dedi ay qurban, atamın görə qıymazdım deyir. Bunu apardım, ona görə qayıda bilirmi, yolu tapırmı. 34-cü il idi, Hüzeyir bəy hamıya baxırdı, Qafqaziyada dekad idi. Oxuyanlara bir baxdı, mənə də dedi, sən də bir qoşaq, oxu görək nə tərbəmsən. Götdüm Zabil pərdəsindən, mayadan başladım, düz qamışatan gəzişdim. Dedi, çox sağ ol, bunları işitməmişdim, çox xoşum gəldi. Orada çox xoşladılar, axırıncı yücün konsertində birinci il oldum. Gəncəm, mükananı çar etməz əldə əmələbən Min qüçsə dolub qalbimə hər nazlı gözəldə Məşuqəm üçün göz yaşı töhmək mənə qorşan Arzımda budun ağa mence bu çizgimden elden ayırma belden ayırma belden ayırma belden Xanın ifası Gürcü kinematografçılarının da diqqətini cəlb eləyir və onun oxuduğu heyratı Zəminxarə və Seyyah muğamlarını Tiflisdə lentə alırlar. Sonralar 1942-43-cü illərdə Mosfilm və Gürcüstan film kinostudiyalarının birgə çəkdiyi Georgi Sakadzi bədii filmində Xan Şinskinin həmin lent yazılarından istifadə edilir. Sarsıqdı cəman ömrümün bir gündə təməldən Aman, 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 aman Xan Şuşinski, xalq şairi Səməd Vurğunla ilk dəfə 1924-cü ildə Gəncədə tanış olublar. Bu ilk tanışlıqları sonralar böyük dostluğa çevrilir. Səməd Vurğunla xanın 1936-cı ildə Ağdamdakı görüşünün isə Azərbaycan mədəniyyəti üçün xüsusi əhəmiyyəti olur. Xan Şuşinski xatırlayır ki, mən onda hələ Bakıya köçməmişdim. Bir məclisdə Səməd mənə dedi ki, xan, bir şey oxu qulaq asaq. Mən də dedim ki, ay Səməd, sən xalqının şairi, mən də oxuyanı. Yaz ver, oxuyum. Elə ordaca yazıb verdi mənə. Dedi, dərdin alım, səni tarixə salmışam. Şeiri Səməddən aldım, gözdən keçirtdim. Tarzan qardaşım Allah yara dedim, Qarabağ şikəstəsini başla. ...1939-cu ilin iyununda xan ailə üzvləri ilə birlikdə Bakıya köçürülərək mənzillə təmin edilir. Qardaşı Tarzan Allahyarla filarmoniyanın solisti kimi fəaliyyətə başlayırlar. Oh,
1943-cü ildə Moskvadan folklor sənətini təhlil edən bir qrup musiqişünas professor heyəti Bakıya gəlir. Məşhur müğənni Bülbül onlarla görüşmək üçün Xan Şuşenskini dəvət edir. Günlərin bir günü Bülbül adam göndərmişdi, məni çağırdı. Getdim, dedi bunlar professor. Bunlara Bülbül danışır ki, bizim oxuyanlar belə oxuyur. Tapıra çəkirlər, tüsüz ad olur, gecələrin olmur, gene oxuyurlar. Bunlar məhətdər qaldı. Hemen okuyanların nümayəndəsi hal hazırlar buradadır. Oxusun size baxın. Bülbül mənə dedi ki, bunlara bir şey oxuyan. Götdüm bir marifində oxudum, zildən bərdaş elədim. Gəldim mağada oxudum hamısını, oxuyup tarandan sonra bunlar Bülbülə dedik, genə belə oxuya bilərmi? Dedi, bizim oxuyanlar belədir. Birinci dəfə yaxşı olmaz. Oxuyu oxuya tay da yaxşı olar. Dedilər, elə şey olmaz, onlar Bülbülə dedik. Gördüm orada danışırlar. Dedi, Bülbülə can, nə deyirlər? Dedi, bunlar deyirlər ki, bunun səs döyür. Gəldilər yanıma, ağzını ayır, baxa, ağzıma, ağzını, mənim ağzımda nə var, heç edilər. Bunlar inanmadı. Dedi, belə səs olar, belə oxumaq olar. Tanırlar, çoxdan tanıyıram. Bu səsdən mən bir görmüşəm, hacısıda eşitmişəm. Belə səs görməmişəm, eşitməmişəm. Xanın səsinə heç mən bir söz deyə bilmərəm. İpək necə onun səsi ilə, necə qızılı məhəngə çəkərlə onun səsi məhəkdən çıxır. Onun səsinə söz yoxdur. O səs məndə olsa, mən tarı qol çəcədən oxumağa gedərəm. Xanın ifasında üstün cəhətlər çoxdur. Muğamlarımızın, xalq mahnılarımızın təravətini, hikmətini qoruyub, saxlamaq, gələcək nəsilə çatdırmaq hər sənətkara nəsil olunur. Bəlkə də çoxları bilmir ki, xan özü bir neçə mahnı müəllifidir. Lakin hələ bir dəfə də olsun, müəllif sözünü dilinə getirməyib. Şuşanın dağları, al yanağında, ay qəşəng ceyran. Ay gözəl mahnılarını xalq üslubunda elə gözəl cilalayır ki, qüsur tutmağa adamın dili gəlmir. İrəli oxuyanların hamısı triyonla oxuyardılar. İndi ansambillə oxuyurlar. Ansambillə oxumaq yaxşıdır. Ansambil gözəlləşdirir. İndi mikrofonla oxuyurlar, oxumağa irəli hilə yoxdur. Kimin səsi var oxuyurdu, qəşi hamı da eşidirdi. Oxuyanı da nairat edir. O nə lazımdır, öz səsin var, onunla oxu cəmaat eşidir. Pis oxuyarsan olacaq pis. Tələbələrimin biri oxuyurdu, getdim çatdım, onu dərs deyirdi. Gördüm, bu sən oxuyur. Aylı gecə sərin güləy, göylü kəhmən, dörtgənimiz dedi, məşğumun niyə belliyib başına dəsən? Dedi, nə tərliyim? Dedim, onu gərək yaradasan, aylı gecə sərin güləy, göylü kəhmən. Kırdala çastım bu. Öyle dedi, ne oldu Lazinka? Dedi doğrudan Xan dayı bile yar. Dedim elbette bile. Sovetlər Birliyinin paytaxtında keçirilən Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlüyü çərçivəsində Moskvanın Çaykovski adına konservatoriyasında müxtəlif konsert zallarında Xan Şuşenski də uğurla çıxış eləyir.
Bağlanış konsertində Xan Sara Qadimova və Şövkət Ələkbərova ilə birlikdə Səid Rüstəmovun rəhbərliyi elədiyi Xalq Çalğı Alətləri Orkestri ilə Qarabağ şikəstəsini ifa eləmələri nəzərdə tutulsa da, konsertin başlamasına az qalmış, onlara ayrılan vaxt məhdudlaşır. Səid Rüstəmov xanı məsləhətə çağırır. Qadın xanəndələrdən birinin ixtisar edilməsini təklif eləyir. Xan tərəf müqabilləri arasında seçimdən imtina edərək, muğamın ritmini bir qədər tezləşdirib, arada bəzi çalğı hissələrini ixtisar olunması hesabına ifaçıların üçünün də oxumasını təklif edir. Səid Rüstəmov bu təkliflə razılaşır. Beləliklə, Moskva 10 günlüyünün yekun konserti tarixə düşəcək möhtəşəm bir çıxışla başa çatır. Ağlarım! Ağlarım, ağlarım! Taley mənə övlad payının sevincini çox gec datdırdı. Anamın adını verdiyim böyük qızım Bəyim xanım yaş yarımında idi. Bu olub 59-cu ildə. Mən Moskvada dekadada idim. Məni televizorda görüb ilk dəfə dədə sözü ilə dil açıb. Evə gələndə bunu mənə dedilər. Başına balaca araqçın da almışdı. Elə onda beynimdən zümzümə keçdi. Araqçının mirvarı, ay qız danış gülvarı. ...1970-ci ildə Xan Şunskinin təşəbbüsü ilə Azərbaycan Dövlət Filarmoniyasının nəzdində Muğam Studiyası yaradılır. Bu studiya 1976-cı ilə qədər fəaliyyət göstərir. Bir çox məşhur xanəndələr məhz bu studiyada Xan Şunskidən dərs alıblar. O, 1973-cü ildən 1979-cu ilədək Asəf Zeynallı adına Orta İxtisas Musiqi Məktəbində pedagoji fəaliyyətlə məşğul olub. O yerdə oxuma, öyrənmək çətin idi. Məktəb zadı yoxdur. İndi hər yerdə məktəblər açılıb, gələcəkdə yaxşı oxuyanlar çıxacaq. Asəf Zeynalının adını daşıyan məktəbdə mən dərs deyirəm, tələbələrim var. Cəbbər əmi o yerdə dərs deyərdi, tarın şah pərdəsinə barmağını qoyardı, özü tarın mizrabla vurardı, deyirdi, bala, bura səs çıxardı. Kimin səsi var götürürdü, kimin səsi olmasa götürmürdü. Savadın yoxdur, deyirdi, hasaddır, savaddandırma olar. Muğam bilmirsən, öyrətmək olar, səs lazımdır. Səs olmayanını kəsin də oxumaq. Qəti surətdə muğam köhnəli beləməyib, hələ yenililəşib. Muğamı yaxşı oxuyarsan, yaxşı olar. Mən oxumuşam rast, şərgah, şur, orta mahur, mağrindi, kürdü şahnaz, heyratı, qatar, hamısın. Mən bu çox muğamda yeniliklər düzəltmişəm. Onu bizim Əfrəsiyyəf də yazdım. Seyyahda müxalif yoxdur. Mirzə Süleyman gəldi, onu mən artırmışam. Kürdü şahnaz oxuyurlar. İrəl kürdü şahnaza baxmına da bax. Mən doğuda dayanıram ki, yaxşı üsbək olsun. Onlar gəlib simimalda dayanırdı. Boş olurdu. Şirinlik lazımdı oxumaqda, səsdə. Cəbbər əmi deyirdi, 300 ildə, 200 ildə bir bu səs gələr. Azərbaycana bu səs yoxdur. Arxeyn olur, çoxla oxuyan olacaq deyirdi. İkinci xan olmayacaq. Dünyaya İsfəndiyar Cavanşir kimi göz açan, bütün mənalı həyatı və fəaliyyəti ilə muğam sənətinin əsr xanı kimi mədəniyyət tariximizdə əbədləşən Xan Şuşinski, 1979-cu il martın 18-də dünyasını dəyişdi. Xan Şuşinski 78 illik bir ömür yolu sürdü. Bu ömrün 60 ildən çoxunu sənətə həsr elədi. Aşkım ağlama, karatim.
Kalesine bir bağlama kara teller, kara teller aman kapkara dayın, kara teller. Mənə indiyən ətən bizim köhnəm oxuyanlardan Cabbar Qaryadı, İslam Abdullayov, Ələtsər Abdullayov. Onlardan qalmış xalqımızın muğamı və xalq mənası. Gəlib çatma gənc oxuyanlarımızdan xahişim budur ki, bizim xalqımızın muğamın xalq mənası. El eləsinlər ki, ölməsin, həməşə işlənsin. Ustad sənətkarın tövsiyələri bugün həyatda öz real təcəssümünü tapır. Müstəqillik dövründə Azərbaycan muğamı daha da inkişaf edərək sərhəd tanımayan üfüqlərə yol açdı. Xalqın bu müqəddəs sərvətini dəstəkləyən dövlətimiz yeni-yeni ifaçıların yetişməsinə və muğamın dünya səviyyəsində təbliğinə geniş şərait yaratdı. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin muğamla bağlı sərəncamları UNESCO və ISESCO-nun xoşməramlı səfiri, Heydər Əliyev Fondunun prezidenti, millət vəkili xanım Mehriban Əliyevanın layihələri Azərbaycan muğamının şöhrətini daha da yüksək zirvələrə qaldırdı. Təbiətin hər zaman təkrarsız canlanması kimi muğam sənəti də heç bir sərhədlərə sığışmayan, azad, özü özündən bəhrələnən bir sənəddir. Mehriban xanımın rəhbərliyi ilə işıq üzü görən Qarabağ xanəndələri albumu bütün muğam ustadlarımızın səsini dünyaya tanıtdı. Bu, Xan Şuşinskinin də əbədi yaşarlığına gözəl nümunədir. Yol boyu, təmirçi yoldaşım əlimdəki bu kağız parçasını niyə belə bərk-bərk tutduğumu soruşdu. Bu kiçik kağız parçasında dünyanın ən böyük, ən güclü sevgisi həkk olunub. Bugün qızımla məktub olmuşam. Körpə balamın hələ 5 yaşı var. Amma atasına məktub yaza bilmək üçün hərfləri indidən öyrənib. Bəli, bu əmək hekayəsi deyil. Bu bir sevgi hekayəsidir. Gəl görüşək. Sənə hekayəmi danışmaq istəyirəm. Ey müsəlmanlar, içərinizdə insanları yaxşılığa çağıran, xeyirli işlər görməyi əmr edən və pis əməlləri qadağan edən bir cəmaat olsun. Bunlar, bu cəmaat həqiqətən nicat tapmış şəxslərdir. Qurani Kərim, Ali İmran Suresi 104-cü ayə. Salam, xoş gördük siz əziz tamaşaçılar. Haqqın dərgahı verilişində bugün biz Şeyxülislamlıq İnstitutunun
Azərbaycanın mənəviyyat tarixindəki yerindən bəhs edəcəyik. Ümumiyyətlə, İslam tarixinə nəzər saldıqda Şeyx Uslanlıq qurumunun çox böyük əhəmiyyətə malik olduğunu görürük. Orta əsr İslam tarixində mövcud olmuş böyük dövlətlərin əksəriyyətində bu qurum mövcud olmuş, eyni zamanda böyük İslam alimlərinin bir çoxu Şeyx Uslan titulu ilə xatırlanmışdır. Biz bugün bu mövzuları Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Hacı Fuad Nurullahla müzakirə edəcəyik. Hacı, xoş gördünüz. Çox sağ olun, xoş gördünüz. Hacı, qeyd etdiyimiz kimi Şeyx Uslanlıq İnstitutunun İslam mənəviyyət tarixində çox böyük rolu var. Orta əsr İslam dövlətlərinə biz nəzər saldıqda, məsələn, Osmanlı dövlətində Şeyx Uslanlıq titulunun olduğunu görürük. Başqa digər bir çox böyük müsəlman dövlətlərində Şeyx Uslanlıq müəssisəsinin mövcud olduğunu görürük. Həmçinin böyük İslam alimlərinin bir qismi Şeyx Uslan adı ilə anılıbdır. Və öz tariximizə nəzər saldıqda, Azərbaycanın mənəviyyat tarixinə nəzər saldıqda biz gördük ki, bu institutun təqribən 200 il yaşı var, yəni 2 əsrlik bir institutu. Və Azərbaycanın mənəviyyat tarixində də, ümumilikdə Qafqazın mənəviyyat tarixində xüsusi rolu olan bir qurumdur. İstərdim bununla başlayaq. Yəni, bu institut Azərbaycanın və bütövlükdə Qafqazın mənəviyyat tarixində hansı rolu oynayıbdır? Şeyx Uslanlığın bizim tariximizdəki yeri nədən ibarətdir? Şeyx Uslanlıq İnstitutunun və onun fəaliyyətinin bütöv Qafqaz üçün tarixən böyük əhəmiyyətinin olmağı və dəyərinin tarixdə qalması, həqiqətən də bugünə kimi yaşaması Azərbaycan xalqı üçün, Qafqaz xalqı üçün çox əhəmiyyətli olub. Dini rəhbərə və dini sahəni idarə edən axsaqqala bu adı və bu titulu veriblər. Qafqazın tarixinə biz baxdıqda, əlbəttə ki, Şeyxülislamlıq Qafqazda, əlbəttə o zaman yarananda Zaqafqaziya müsəlmanları idarəsi deyilən belə bir idarə, Çar hökumətinin təbii ki, dəstəyi ilə və yaxud razılığı ilə və imzası ilə bu yaranmış və ilk dəfə Tiflisdə yaranmış. 1823-cü ildən Şeyxülislamlıq İnstitutu və onun qurumun fəaliyyəti icazə verilmiş. Çarın belə bir icazə verməsində onun siyasi yanaşması nədən ibarət olmuş və düşünmüş ki, Qafqazda xüsusən də istər Gürcüstanda, istər o zamanki İravan quberniyası və ərazilərdə və Azərbaycan ərazisində yaşayan müsəlmanlar iki məzhəbə, əsas məzhəbə sahib olanlar, sünni və şiə məzhəb əqidəsində olan insanlar olmuşlar və düşünmüş ki, şiə məzhəbinə sahib olan əhali üçün, əqidə sahibləri üçün yəni seçilən dini rəhbər Şeyxülislam titulundan titullanmış və əhli sünnə cəmaatı üçün isə onlar üçün də ayrı bir müfti. Bəli, ayrı bir rəhbər olaraq ayırmışlar, ona da müfti titulunu vermişlər ki, və təbii müsəlman əhalisi istərdi onlar birdə bircə olsunlar, vəhdətdə olsunlar. Mənim yadıma gəlir ki, Azərbaycanımızın xalq şairi Bəxtiyar Vahabzadənin, Allah rəhmət eləsin, gözəl bir tarixi açıqlaması var idi. Əgər deyir, Nuxada, qədim Nuxada, yəni Şəkidə nəsə bir müsəlmanlar arasında narazılıqlar olsaydı və dərhal axund və müfti gələrdilər və əhalinin çox yığıldığı yerdə onlar o cəmaatı elan verib bura toplayardılar və axund elan eləyərdi cəmaata, ey şiə cəmaatı, əgər sizin hər hansı bir şəriət baxımından sualınız irəli gəlsə, qayğınız, probleminiz yaranarsa, onda gəlin müftiyə müraciət edin. Və müfti də həmçinin öz cəmaatına, ey əhl-i sünnə cəmaatı, əgər sizin hər hansı bir din və şəriət baxımından qayğınız və yaxud sualınız irəli gəlsə və bu zaman axunda müraciət edin və müfti özünün əmmaməsini axundun başına, axund da öz əmmaməsini müftinin başına qoyardı. Allaha öz bəndələri içərisində ancaq bilik sahibləri layiqincə təzim edərlər. Həqiqətən Allah yenilməz qüvvə sahibidir. Möminləri bağışlayandır. Qurani Kərim, Fatir Suresi 28-ci ayə. Bu tarixi zərurətdən irəli gəlib ki,
qeyd etdiyiniz iki vəzifəni Cumhuriyyət dövründə birləşdiriblər və məşiqət məqamında hər ikisi birləşdirilir. Bəli, elhamdülillah. Elhamdülillah biz onun, yəni Şeyxülislamın tarixinə bir baxış etdik və bu təbii ki Çarın razılığı o zaman Azərbaycan ərazisi, istər Gürcüstan ərazisi, onlar Çar İsul İdarəsinin yəni diqqətində və nəzərində idilər və tabeliyində idilər. Amma şükürlər olsun bu günləri Azərbaycan demokratik bir dövləti var, bir respublikası var və 1823-cü ildə yaranan Şeyxülislamlıq İnstitutu, əgər Çarın icazəsi ilə Tiflisdə yaranmışdısa da, nəsib oldu ki, artıq 1918-ci ildə bu Zaqafqaziya Müsəlmanları İdarəsi kimi fəaliyyət göstərən bu qurum artıq Bakıya köçürüldü və Azərbaycanda demokratik respublika qurulanda və onun da şeyxi, Şeyxülislamı Ağa Əlizadə artıq həmin vaxtda seçilmişdi. Deməli, hətta Ağa Əlizadənin Şeyxülislam olaraq o zamankı 18-ci il və Azərbaycanda yəni azadlıq mübarizəsini apardığı zamanda onun xidmətləri tarixdə çox önəmlidir. Məsələn, o xalqı necə dəvət edir, Təzəpir məscidində necə çağırış edir. Hətta mən Şeyxülislamın tarixinə bir nəzər eləyəndə gördüm ki, və o zaman təbii Qafqaz İslam ordusunun Azərbaycana gəlişində əsir alınmış türk əsgərlərindən və onların adada Xəzərdə adada saxlanılması, həbsxanada saxlanılması zamanı onlar çox aclıq və qıtlıq keçiriblər. O zaman Şeyxülislam Ağa Əlizadə xalqı onlara köməyə səsləyib və buyururlar ki, o qədər ərzaq yığıldı, o qədər ləvazimat yığıldı ki, bir neçə ay onları qayıqla həmin adaya o əsirlər üçün daşıdılar ki, o vətən oğulları, yəni xalqın azadlığı üçün canlarını fəda edən insanlar orada əziyyət çəkməsin və aclıqdan ölməsinlər. Azərbaycanda Şura hökuməti, Sovet hökuməti qurulanda təbii ki, o qurum dayandırıldı. Sovet hökumətində yəni məqsəd nə idi? Məqsəd məscidlər bağlansın, hətta dağıdılsın, kilsələr sökülsün, sinagoglar dağıdılsın. Dini Allahsızlıq cəmiyyətləri qurulmuşdu. Bəli, dini əqidə aradan geçsin və az bir zamanda Allahsızlar cəmiyyəti qurdular. Onlara hətta xalq arasında məruf idi, bezbojni deyirdilər, Allahsızlar. Mənim yadıma gəlir ki, o zaman o cəmiyyətdə üzv olan insanlardan olmuşdu ki, hətta bizə də müəyyən orta məktəbdə dərs deyən bir insan idi. O, onu cavanlıqda bilmədən o quruma üzv yazmışdı, o cəmiyyətə sonradan o insan məsələn, ibadətə gəlmişdi, o cəmiyyətin necə fəsad olduğunu bizlər üçün tarixən danışardı. Allah rəhmət eləsin ustadımızı. Əlbəttə ki, qismət olduğu Azərbaycanda demokratik respublika quruldu, Azərbaycan dövləti, demokratik dövləti quruldu və nəsib oldu ki, Zaqafqaziya Müsəlmanları İdarəsi, Qafqaz Müsəlmanları İdarəsi adına bugünə kimi artıq fəaliyyət göstərməkdədir. Mən istərdim Sovet dövrünə gətirək və ondan sonra müstəqillik dövrünə. Bilirsiniz ki, Sovet dövründə bir çox qadağalar var idi. Sovetin ilk illərində ümumiyyətlə, 2-ci dünya müharibəsinin ortalarına qədər ümumiyyətlə Şeyxülislamlıq İnstitutu ləğv edildi. Belə bir idarə olmadı, Qafqaz Müsəlmanları İdarəsi və ya Zaqafqaz Müsəlmanları Ruhani İdarəsi deyək. Bu idarənin fəaliyyəti dayandırıldı. Və daha sonra 2-ci dünya müharibəsində müəyyən səbəblərdən müharibənin ortasında bu hətta sona az qalmış bu qurum yenidən təsis olundu. Amma bununla birlikdə yenə bir çox məhdudiyyətlər var idi. Təbliğat məhdudiyyətləri var idi, din xadimi yetişdirmək məhdudiyyəti var idi, Şeyxülislamlar böyük təzyiq altındaydı. Və mən istərdim gətirək Şeyxülislam Hacı Allah Şükür Paşazadənin fəaliyyətlərinə. Bilirsiniz ki, Şeyx Həzrətlərinin önümüzdəki həftə ad günüdür və biz buradan onun ad gününü təbrik edirik və işlərində müvəffəqiyyətlər arzuluyuruq. Şeyxülislam Hacı Allah Şükür Paşazadənin Sovet dövründəki Azərbaycanın mənəviyyat tarixindəki rolu və eyni zamanda müstəqillik dövründəki rolu haqqında danışasınız. Əlbəttə ki, Şeyxülislamlıq necə dediyimiz kimi məktəbi, onun institutu çox dəyərli bir institutu və Azərbaycan tarixində onun önəmli yeri var, önəmli fəaliyyəti var və hər bir Şeyxülislamın özünə xas Azərbaycan üçün, vətənim üçün böyük addımları olmuş, özünə xas səviyyədə. Amma
Hal-hazırda bugün Allah ona can sağlığı versin. Şeyh Hazretleri, Şeyhülislam Hacılaşı Paşazada Hazretlerinin Azerbaycan için ve Azerbaycan tarihi için gayri-adi adımları olmuş ve bugün de var. Ve Allah ona can sağlığı versin ve duamız olur ki, o vətən üçün, xalq üçün, milləti üçün, dövləti üçün bu fəaliyyətləri biraz daha çox etsin inşallah. Əlbəttə ki, məsələn, təsəvvür edin ki, 41-45 müharibəsində ikinci cəbhənin açılışından sonra o zaman Sovet hökuməti elə bir siyasət etdi ki, müsəlman olan əhalinin və dini inancı olan insanların nə qədər müharibədə varsa, onların biraz əhval ruhiyyəsini artırmaq üçün belə bir Stalinin əmri oldu ki, o ölkələrdə məscidlərin, kilsələrin, sinagogların müəyyən fəaliyyəti olsun. Və bu bizə də müəyyən şans verdi ki, Azərbaycanımızda, Bakıda da Şeyxülislamlıq və onun institutunun və onun dini fəaliyyətinin biraz imkanları yarandı. 44-cü ildə artıq, yəni yenidən də 20-ci ildə artıq dayandırılmış bir idarə, artıq 44-cü onun fəaliyyətinə çərçivədə icazə verildi və bir neçə Azərbaycanda məscidlər açıldı və onların orada namaz qılmağa icazə verildi. Məsələn, Təzəpir məscidi, təsəvvürlə Əjdərbəy məscidi və yaxud Əmircandakı məscidi və yaxud Naxçıvandakı bir məscid və bir çox yəni, dini ocaqlar, başqa dinlərə xas olan, məsələn, kilsə, sinagog məhdud sayda fəaliyyəti başlandı ki, xalq arasında əhval ruhiyyəni artırsın ki, yəni bugün dövlət bizə imkan verdi və dinimizə qiymət verdi və xalq ki, inanclıdır və inamlıdır və bunlar cəbhədə olanlarla müəyyən formada əlaqə yaradığında cəbhədəki müharibədə olanların əhval ruhiyyəsi daha da üstün olsun. Onlar Allaha tövbə, ibadət və şükür səna edənlər, oruç tutanlar, rükü və səcdə edənlər, yaxşı işlər görməyi əmr edib, pis işləri yasaq edənlər və Allahın hədlərini, halal haramı qoruyanlardır. Ya Rəsulum, belə möminləri cənnətlə müjdələ. Qurani Kərim, Tövbə Suresi, 112-ci ayə. O zamanda əlbəttə ki, elə Şeyxülislam həmin vaxtda da Ağa Əlizadənin yəni fəaliyyətinə düşürdü. O çətin bir fəaliyyət idi əlbəttə ki o zamanda da və bu öz-özlüyündə bu insanlar öz zamanlarında olan öz əlindən gələn fəaliyyətləri edə bilirlər. Amma 80-ci illərdə artıq nə qədər yaşlılardan yəni o Azərbaycanda dini bilgilər malik olan insanlardan qalmışdısa da, onlar şeyxülislamlıq fəaliyyətini davam edib gətirdilər Seyid Mir Qəzənfərə kimi. Və Seyid Mir Qəzənfər şeyxülislam olduğu zamanda təsəvvür edin ki, 80-ci illərin deməli, əvvəllərinə qədər və artıq 80-ci ildə, 1980-ci ildə şeyxülislam hazırlaşıb, Paşazada şeyxülislam seçildi. Və seçildi 80-ci illərdə çox gənc yaşlarında. Çox gənc yaşında əlbəttə. Demək olar ki 30 yaşlarında Şeyxülislam seçilib. Təsəvvür 30 yaşlı bir cavanın elə bir yəni kürsüyə vəzifəyə təyin olunması və bu müdrik olmalıdır. Bu insan yaşına baxmayaraq uzaq görən olmalıdır və həmin zamançı siyasətdən hökumətin o zamançı fəaliyyətindən, istəyindən, dünya görüşünə elə bir səviyyədə davranmalıdır